Qusarda silsilə uğurluq etməklə zərər çəkənlərə külli miqdarda ziyan vurmaqda şübhəli bilinən Dadaşbala Mürşüdov saxlanıb. Onun rayon ərazisində ticarət obyektlərindən, evlərdən, mağazalardan pul, ərzaq məhsulları, siqaret, energetik içkilər, qızıl zinət əşyaları və velosiped uğurladığı müəyyən edilib. Məlum olub ki, Dadaşbala Mürşüdov 3 il əvvəl həmkəndlisinin evindən qızıl zinət əşyaları və pul uğurlayıb.